Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Saray qəsəbəsində şəxsi özləri üçün tikilmiş ev çıxdı satışa 118 min manata. Paket kupçalı evdir, evin də kupçası var, torpağın da kupçası var. Deməli, ev harada yerləşir? Saray qəsəbəsində Cidozalı var, Gəncə təndiri var, bilirsiniz də. Bakıbusun avtobus var. Neçə nömrəli marşrut bu? 508. Yox, 5 Bakıbus. Bakıb 508 Bakıbusun avtobusundan düşdünüz. Haradasan, oradan buradan nə qədər məsafə olar? Bir 400 metr, belə 300-400 metr arası məsafədir. Sonra gəlib girirsiniz bu həyətin içərisinə. 5 sotun içərisində 4 otaqlı evdir, 118 min manata satışa çıxarılıb, qiymətində mütləq endirim olunacaq. Çəkilişimizi mətbəxdən başlamışıq. Yəqin otaqların böyüklüyündən hiss edirsiniz ki, bu ev özləri üçün tikilmiş evdir. Hal-hazırda çəkilişimizi mətbəxdən başlamışam. Bax, gördüyünüz bu bütün bu yer düşür, hamısı istipoldur. İndi zəhmət olmasa bir dənə oradan gələn çəkin, bura belə düşsün mebel. Bax, görürsünüz, demək olar ki, bəlkə bir 35-40 kvadrat yaxın tək mətbəxidir. Bax, bu mətbəx mebelidir, qaz peçidir, aspiratorudur, suyudur, qazıdır, işıqdır, hər şeyi qaydasındadır. Şəxsi özləri tikilmiş evdir. Sadəcə bu nə izah eləmək istəyirəm? Bu biraz fərqli proyektdir. Bax, evin girişi əsas o tərəfdə. İndi onları həyətdən göstərəcəm. Burada da, bax, mətbəxdə xüsusi qapı qoyulub balkona çıxmaq üçün. Buradan da çıxırsınız qapı balkona. Onu göstərəcəm. İndi orada adam var, ona görə çəkiliş edə bilmirəm. Mətbəximizdən sonra gəlin qonaq otağını göstərəm. Bax, buradan durun bir dənə qonaq otağını çəkək. Bu da bizim qonaq otağıdır, yəni zalıdır. Görürsünüz kvadratını. Bura neçə kvadrat olar? Bilmirsiniz? Hə, böyük kvadratlı evdir. Görürsünüz? İndi bir dənə oradan da çəkin. Zəhmət olmasa çəkin göstərək. Bax, görürsünüz evin böyüklüyü. Bu zalıdır. Mətbəxini göstərdim, qonaq otağını göstərdim. Sonra davam edək. Yavaş-yavaş gələk bura. Burada nədir? Bura evin ümumi qapısıdır. Yəni bu qapıdan açıb girirsiniz içəri. Bax, bu qapıdan daxil oluruq içəri. Burada da belə bir, bura nədir belə? Koridor, foyer kimi. Hə, foyer kimi belə düzəldiblər. Hətta 2 dənə də kreslo qoyublar bura. Bu otaqdan girəndən sonra daxil olursunuz zala. İndi yataq otaqlarına baxaq. Burada bir yataq otağı var. Bax, dur, oradan gözlüyüm bir dənə çəkin, baxsınlar. Bax, hörmətli izləyicilər, bu evdə balaca otaq yoxdur. Çox böyük, iri kvadratlı evdir. 118 min manata satışa çıxarılıb. Saray qəsəbəsindədir. Gəncə təndiri, Cidozalı var. Onların yanındadır. 508 nömrəli Bakıbusun avtobusundan düşəndən sonra 350 metrdən sonra gəlib daxil olursunuz bu evin içərisinə. Paket kupçalı evdir. Evin də kupçası var, torpağın da kupçası var. Elə alar, almaz birbaşa düşəcəksiniz bura qeyriyyata. Davam edək oğursu yataq otaqlarına. Burada bir yataq otağıdır. Burada bir yataq otağıdır, görürsünüz. Qonaq otağını göstərdim, mətbəxi göstərdim. Bir yataq otağı, bu ikinci yataq otağı, bu da üçüncü yataq otağı. Ümumilikdə 4 otaqlı evdir. Baxın, bu da üçüncü yataq otağı. Bu yataq otağından da balkona belə çıxış var. Balkona çıxış var öz həyətinə. Gələndə inşallah gəlib canlı baxanda bunları mütləq yaxından hamısını bir-bir izah edib göstərəcəm sizə. Bu da sanitar qovşağı. Baxın. Bu da sanitar qovşağı. Bax belə. Bax belə göstərdim. 4 otaqlı evdir, Saray qəsəbəsindədir. Yerin tam dəqiqliyindən demişəm, təxminən bilirsiniz haradadır. İndi buradan çıxırıq indi həmin həyətə. Evin həyətindən çıxa baxaq. O pləkanlarla buradan, geyinin yavaş-yavaş gəlin. Ümumi 5 sotun içərisindədir. Ümumi 5 sotun içərisindədir. Bilən oradan ümumi evi götürün, ev düşsün. Bax, düşür ev. Ümumi hər tərəfini göstər qoy görsənsiniz. Şəxsi özləri üçün tikilmiş evdir. Həyətində də bax, bir dənə belə xartut ağacı var. Ağacımızı göstər görsünlər. Xartut ağacımız var, bax belə. Evimizin 4 bir tərəfinə fırlanmaq olur. Burada kanalizasiya mərkəzidir də. Mərkəzi kanalizasiyadır, qaz sayğacı, su sayğacı, işıq sayğacı, hamısı yerbəyer yerindədir. Davam eləyək. Burada da ki, küçədən gələn darvazadır. O darvazanı göstərin. O da küçədən gələn darvaza. Bir dənə evi ümumi o tindən götürüb burada düşsün, orada düşsün ki, izləyicilərimiz evi tam dəqiqliyi ilə görə bilsinlər. Gəl qapının ağzında göstərək, zəhmət olmasa gəlin. Evin altıdır, bax bura. Bura monolitdir belə.
Paneldir, ha, panel. Panel bəli. Hə, paneldir. Evin bütün altı splasnoy paneldir. Bax, buranı gəlin göstərək. Görürsünüz, bax, panellərdir evin altı. Hə, bax, belə paneldir evin. Bütün otaqlara keçmək üçün yer var. Hətta burada mətbəxdir, hə, yayda istifadə edirsiniz də. Hə, yəqin mürəbbəcatı kimi xüsusi mətbəx kimi düzəltmişsiniz. Bir də burada evimizin, gəlin bir dənə zəhmət olmasa buranı da göstərək. O bayaq mətbəxdən çıxanda əlavə bir qapı var idi. Bax, həmən qapıdır. Bir dənə buradan zəhmət olmasa ümumi bir də buranı göstərin. Bax, belə. Gördünüz? Bax, belə bir evdir. Deməli, bir də izah edirəm. Saray qəsəbəsində 5 sotun içərisində kubcalı evdir, paket kubcalı evdir. 5 sotun içində 4 otaqlı evdir, 118.000 manata satışa çıxarılıb. Qiymətindən ev sahibinin özü ilə danışarsınız, özü endirim eləyəcək. Sağ olun.